Sağlıcakla. Evet. Kim değer? Bugün tarihi bir gündü ve hangi gündü? Ayla buyur. Bugün 18 Oktyabr müstəqilliyin bərpası günüdür. Yaxşı, əyləş. Biz bilirik ki, bugün 18 Oktyabr müstəqilliyimizin bərpasının günüdür uşaqlar. Və bugünün gəlin qısa tarixinə nəzər salaq və sizin hər birinizin fikirlərini dinləyək. 1918-ci ildə Müsəlman Şərqində ilk dünyəvi demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin yaradılışı gündür. 1918-ci ildə hökumət qərarı ilə əsasən qəbul olunmuş Azərbaycan Xalq Cümhuriyyəti ilk bayrağıdır. 1991-ci il dekabrında SSR dağılışdan sonra Azərbaycan özünü Xalq Cümhuriyyəti varisi elan etdi. Azərbaycan Xalq Cümhuriyyətinin hal-hazırdakı Azərbaycan Respublikasının bayrağı. Ay ulduzdur, gür şəfəqli, göz oxşayan bar bəzəşli, göy qırmızı, yaşıl rəngli dalğalanan bayrağımız. 2022-ci il 15 oktyabrında Prezident İlham Əliyevin təşəbbüsü ilə müstəqillik bərpası günü kimi elan edildi. Günü gündən ucalırsan, ucalıqdan öz alırsan, solunuz dəmir, qocalırsan, yeni dərin Azərbaycan. Azərbaycan xalqının ən böyük arzusu işğal altında olan torpaqların azad edilməsi idi. Xalqın bu arzusunu Prezident İlham Əliyev reallaşdırdı. 2020-ci ildə 44 günlük vətən müharibəsində Prezident Ali Başkomanda İlham Əliyevin rəhbərliyi ilə şanlı qələbə nəticəsində işğala son qoyuldu. Tarixi zəfər qazanan Azərbaycan xalqı bütün dünyaya göstərdi ki, Azərbaycanın müstəqilliyi əbədidir. Bu il müzəffər Azərbaycanın dövlət müstəqilliyinin bərpasının 32-ci ilidir. Müstəqillik bayramındır, bugün sənin Azərbaycan. Xoşbəxt gülər məqamındır, yoxdur sənin Azərbaycan. Biz fəxr edirik ki, müstəqillik Azərbaycan dövlətində yaşayırıq. Bilirik.